benden uzak sevinç taşar, sevinç taşar. Aşıklar şen nəğme koşar, nəğme koşar. Benden uzak sevinç taşar, sevinç taşar. Aşıklar şen nəğme koşar, nəğme koşar. Nizaminin eşki yaşar, eşki yaşar. Azerbaycan torpağında, torpağında. Azerbaycan torpağında, torpağında. Nizaminin eşki yaşar, eşki yaşar. Azerbaycan torpağında, torpağında. Azerbaycan torpağında, torpağında. Gözünüz aydın olsun. Çok sağ olun. Allah ömür uzun eləsin. Teşekkür ederim. Necəsiz? İki oğla birden toy eləyirsiniz. Maşallah. Sevincimin hər tuttu yoxdur. Ay, sağ olun. İki bəyin anasını hoş gördük. Çok sağ olun. Hoş gelmişsiniz. Teşekkür ederim. Necəsiz? Çok sağ olun. Yaxşı. Allah kömək yüz olsun. Allah sizi var eləsin həmişə. İnşallah gözün aydın olsun. Çok sağ olun. Allah kömək yüz olsun. Elvin necəsən? Çok sağ olun. Siz necəsiz? Teşekkür ederim. Çok sağ olasın. Gözün aydın olsun. Artık sabahları subaylığın daşını atacaksan. Çok sağ olun. Minnettarım. Hoş gelmişsiniz sizde. Teşekkür ederim. Yani bizim rayon cemaati sizi çok istiyor. Sizin de buraya gelmeyiz bizim için çok şad oldu. Minnettarım ki her zaman sizde şehit ve gazi ailelerinin yanında söz ve her zamandaki cemaatimizin böyle bir çıkmasını yakışmayan da kaygısına kalırsınız demek olar ki. Çok sağ olun o arada da. Teşekkür ederim. Siz sağ olun ki bizi öz güzel günlerinizde görmek istiyorsunuz.
Döyüşçü xanımı, döyüşçü anası və qazi anası. Bəli, düzdür. İndi açıqlamasını özünüz verin ki, tamaşaçılar təəccübdə qalmasınlar. Birinci müharibədə, 91-də. Birinci Qarabağ müharibəsində. Yoldaşım olub, ondan sonra ikinci oğlum gedib. İkinci, elə bir böyük... İkinci Qarabağ müharibəsində də? Ay, sağ ol, ikinci oğlum olub, böyük oğlum da könüllü olub. Elə bir özü yazılıb gedib ki, mən döyüşə getmək istəyirim. Gediblər. Atam özü birinci Qarabağ müharibəsinin qazisidir. Qardaşım ikinci döyüşlərdə mənlə bir döyüşlərdə olub. Və Şuşaya kimi də döyüşlərə gedib. Elçin könüllü, Elvin isə qazidir. Can, Allah sizə göz dolusu versin. İnşallah ki, o evlatlarınızı. Çox sağ olun. Mən ona sizə təşəkkür edirəm ki, sahib gəlib bunları belə işıqlandırırsınız, qiymət verirsiniz. Allah ömrünüz uzun eləsin. Çox sağ olun, təşəkkür edirəm. Üç oğlunuz var da? Bəli, bəli. Elnur. Axırıncım Elnurdur. Elnur'da. Bugünlərdə biz Elnur'la Elvin'in toyuna gəlmişik. Bəli, bəli. Bəli. Gözəl məhbubəmin qucağında gördünüz. Bax, bu nəvə ki var ha, qara göz. İndi toyuna gəldiyimiz Qazi Elvin qardaşımızın oğludur. Bəli, bəli, bəli. Hər adama da qismət olmur ki, öz atasının toyunda iştirak eləsin. Atasına toy eləyərdik. Atası dedi ki, iş yoldaşım rəhmətə gedib. Demək, əziz tamaşaçılar, Qazi Elvinimizin döyüş yoldaşları şəhid olduğuna görə o... Ümumiyyətlə, bütün şəhidlərin xatirəsini əziz tutaraq bir il gözlədi və sonra isə bəli, artıqlamasına gözlədi və günü, bu gündə artıq Elvinimizin toyudur. Və elə ikinci qardaş da dedi ki, mən də toyumu Elvinlə bahəm eləyəcəm. Qardaşımın toyuna qaçdadır. Siz də sağ olun ki, həm Mədət müəllim, həm Məhbubu xanım, siz də sağ olun ki, baxmayaraq ki, Elvinin artıq oğlu var, amma onların o arzu murazları var. Hər cavanın arzu murazı olduğu kimi həm qızın, həm oğlun. Hansı ki, bəy paltarı, bəy kostyumu geyinsin, gəlinliyi paltarı geyinsin. Hansı ki, bax, bu arzularını onların gözündə qoymadınız. Bəli, bəli. Ömrü boyda qoymazdım axı. Oa görə ki, gəlinin birinci arzusu həmişə ağ paltar geyinmək olub. Bu da şükür Allaha, bugünkü gün qismət oldu. Oğla da, qıza da. Thank you.
Mən Elvin Qazi balamı da, Elnur Qazi balamı da təbrik edirəm. Allah xoşbəxt eləsin. Siz də ata olaraq çox sağ olun ki, bax belə evladınızın murazını, arzusunu gözündə qoymadınız. Baxmayaraq ki, Elvinin bir evladı var, amma onu bu günlərdə bəylik kürsüsündə əyləşdirəcəksiniz. Və onu... Arzumuz idi. Niyyət eləmişdiniz ki, müharibədən sağ salamat gəlsin, toy edəcəksiniz. Bəli. Baxmayaraq ki, artıq onun bir evladı var. Və sağ olun ki, ata olaraq gətirdiyiniz gəlinin də arzu murazını gözündə qoymadı. Çünki hər bir qızın arzusudur, ən böyük arzusudur ki, ağ gəlinlik donu giyinsin. Və bu günləri onları bu arzularını çatdırırsınız. Valideyn də borcub da eləməlidir. Yaxşı valideynini. Bəli, düzdür. Əlimizdən nə gəlirsə eləyəcək biz. Körəlməyin, ağlamayın atam. Allah canınızı sağ eləsin. Canımsız, yəni bir ata olaraq evlatlarınızın borcundan çıxmışsınız. Var olasız. Sağ ol. Bugünə şükür. Hə, başına dönmüşsün. İki gəlini birdən gətirirsən də bugün. Bəli, bəli. Birini gətirmişdik. Bu isə ikincisidir. Bəli, inşallah. Yaxşı olar. Hamının balasını Allah xoşbaxt eləsin. Bizim də balalarımız onun içində. Hər bir ata istəyər ki, əlbəttə ki, onun oğlunun xoş gününü görsün, qızının xoş gününü görsün. Mən də bütün ata-analara arzu edirəm ki, balalarının hər zaman xeyirlərini görsünlər. Çox sağ olsunlar. Yenə bir daha şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizdən şəfa diləyirəm. Onu da demək istəyirəm ki, Allah əlbəttə ki, Azərbaycan oğullarını qorusun. Mən onu demək istəyirəm ki, mən özüm hərbiçi olmuşam, işləmişəm. Mən Slavi gedən, könüllü gedən şəhid atanalarının qarşısında dəfələrlə baş əyirəm. Çünki mənim borcum olub, mən işləmişəm. Mənim borcum idi, nə vaxtsa gedib, yəni gec-tez gedib vuruşmaq. Vəzifəlindən çıxış eləyərək, bəli, hərbiçi olaraq. Mən onları özümdən dəfələrcə, hər zaman, mənim qardaşım könüllü olaraq döyüşlərə qatılıb, mən onu özümdən yüksəyə bilirəm. Çünki fəxr edirəm ki, mənim qardaşım çünki niyə könüllü olaraq gedib, da yazılıb gedib, yəni dövlətdən bir gəliri olmayıb, alacağı olmayıb, ancaq mənim sırf borcum olub. Mən ona görə onları hər zaman özümdən uca bilirəm. Və onların da ata-analarının qarşısında yaralandılar, yaralanmadılar, mən fərq qoymuram. Onların da ata-analarının, bəli, qarşısında baş əyirəm, onlara öz minnətdarlığımı bildirirəm ki, elə gözəl oğullar böyüdüblər. İgid oğullar böyüdüblər, aslan ürəkli. Bizim baş sponsorumuz Azərsüd kərə yağlarıdır. Azərsüd kərə yağları Azərsüdün fermasında təbii otlarla qidalanan inəklərin südündən hazırlanır ki, 100% təbii süddən hazırlanan kərə yağlarıdır ki, səhər yeməyimizin əvəz olunmazıdır. Bizim sponsorumuz bizim tarlanın cemləri. Hər kəsin damağının dadını oxşayacaq.
sponsorumuz bizim tarlanın doğranmış badımcan turşularıdır. Yüksek keyfiyyətli bizim badımcan turşuları. Bizim tarla hər evdə. Sun salfetidir, hansı ki artık klassikaya çevrilib, bütün toylar yaraşığıdır. Bax, bir qutu salfetdir ki, bax, bu da sizin olsun. Mətbəxtdəki silgilərə son deyirik, mətbəximizə sun deyirik. Bax, bu kağız dəsmallar da sizin olsun. Sundan olan, bax, bu tualet kağızlarıdır ki, sizin olsun. Sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Artıq 30 ildir ki, sevimli çay markamıza çevrilən final çayı möhtəşəm lotareya keçirir. Final çaylarının qapaqlarının altından çıxan nömrələri Azercell və Baxcell nömrələri olan 66-25 nömrəsinə ödənişsiz göndərirsiniz. 450 qram çeşidləri aldıqda Volkswagen Polo. 225 qramlıqlarda isə M52 qazanmaq şansını əldə edəcəksiniz. Həmçinin 450 qram çeşidləri ilə kampaniyaya qatıldığınızda 5 dəqiqə, 225 qramlıq çeşidləri ilə kampaniyaya qatıldığınızda isə 3 dəqiqə danışıq dəqiqələri sizə hədiyyə olunacaq. Növbəti tiraj isə 5 yanvarda keçiriləcək. Mənim İlkin qardaşım, xoş gəldik. Çox sağ olun, xanım, çox sağ olun, xoş gəlmişsiniz. Elvin qardaşımı və gəlinimizi bu şad günü münasibətlə təbrik edirəm. Onları Allahdan uzun ömür, can sağlığı, xoşbaxt ailə həyatı arzulayıram. Valideynlərini təbrik edirəm. Göz aydın olsun. Ya, oğullar sağ salamat gəldi, toylarını qismət görmək qismət oldu. İnşallah belə şad günlər görmək bütün subaylara qismət olsun. Allahdan şəhidlərimizə rəhmət diləyir, qazilərə və əskərlərimizə can sağlığı arzulayıram. Allah millətimizi və ordumuzu qorusun inşallah. Mənim İlkin qardaşım evli mi, subay mı? Subay. Vay, nə qəşəng toylar var, maşallah. Bağırıram sizdən. İnşallah ki, bax, bu toyun ətri qapından gəlsin və öz ocağını yandır. O ocaqda, bax, igid, ilkinlər ora-bora qaçsınlar. İnşallah. Amin, inşallah. İlkin, sənlə də tanış olaq. Mənim İlkin qardaşımın döyüş yolu harada başladı, harada yaralandı və mən bilirəm ki, vətən uğrunda, bax, hamınız yarımcan olmuşsunuz və sən də qolunu, belə deyim, qurban verdin vətən uğrunda. Buyur, qardaşım, gəl, sənlə də yaxından tanış olaq. Yoldan başladı, Şuşaya gedir döyüşdü. Elə Şuşada da yaralanmışam mən də. Tank gəlpəsi apardı qolumu. Hansı ki, bax, sənin bu gülüşün, sizin bu gülüşünüz var, ha. Bax, düşmənin ürəyini partladan bir gülüşdü ki, baxmayaraq ki, yarımcan olmuşsunuz, amma yenə də bax, bu gülüşlə deyirsiniz ki, mən bax, beləcə yaralandım. O anın xatırlaya bilərikmi, bax, necə oldu? Bəli, hamısı xatirəmdədir, yəni. Necə oldu, döyüşə başlayandan da oradan çıxana qədər hamısı mənim xatirəmdədir. Gecə vaxtı olub, noyabr ayın 5-də, gecə saat təxmini 12-1 arası belə. Həm də ki, leysan yağış, vəziyyət yəni, yemək yox, su yox, istirahat yox, ancaq irəli gedirsən, döyüşürsən, yol gedirsən, özdə keçilməz dağlarla, Şuşa dağı, yəqin eşitmişsiniz, Şuşaya nətər. Bizdə nankörlər bütün təminat maşınlarını da vururdular, bilərəkdən, bəli. Təcili yardım maşınlarını vururdular. Yolları nəzarət edirdi, yəni biz Şuşanı alana qədər onlar, yəni onlar hiləgər millətdir. Millət deməyətə törtökündüdürlər. Millət arzusunda olmaq istəyən, dərin kompleks yaşayan törtökündülərdir. Elə böyük Ermənistan yaratma xəyalını yaşayırlar, elə bir şey... Onu da məhv elədiniz. Onu da məhv elədiniz, elə bundan sonra da məhv eləcək inşallah. Tankla vurdular bizi. Əbə qardaş da elə üçümüz də tank gərpəsi yaralayıb. Noyabrın elə bil 5-i 6-sına keçmişdi. 6-sı yaralandım. 9-u mənə oradan çıxartdılar. 8-i axşam 3 gündən sonra da və 3 qədən sonra. Yox, mən elə bir şey olmam. Yəni, özümdə olmuşam. Bütün hamısı xatirəmdir. Hətta o Şuşa alınanda mən yaralıydım üçə. Yəni, bizi gətirmişlər, başqa bir yer yığmışlar. Gəldi uşaqlar hamısı qışqırırdı. Göz aydınlığı verdi ki, uşaqlar deyir, qisasımız alındı, qisasımız alındı deyir, Şuşa alındı. Ondan sonra yəni insan baxmır yaralı vəziyyətində, hamımız gülürdü, sevinirdi. Əlbəttə ki, əlbəttə ki, yəni insan elə bir ağrısı hiss olunmur. Yəni bizim ürəyimizdə o var da, yəni... Vətən sevgisi, bəli. Biz onun üçün gəlmişik ki, yəni bu Şuşanı almalıyıq. Təkcə Şuşa yox, yəni bütün
düşman tapdağında olan bütün torpaqlarımızı, bəli, düşman tapdağından azad elədiniz. Vətənə dəyən güllənin qarşısına keçən oğullarsınız siz. Yəni o güllə vətənə tuşlanmışdı. Amma siz sipər oldunuz, sizə dəydi o güllələr. Allah canınızı sağ eləsin. Bir daha deyirəm ki, şəhidlərimizin ruhu şad olsun. Çünki siz onların qisasını alan oğullarsınız, aslanlarsınız. Bəli, çox sağ olun. Allah razı olsun. Siz də yəni qazi qardaşımın toy məclisində görmək bizlər üçün xoş oldu. Ya inşallah bundan sonra ancaq bizim millətimizə toy qismət olsun. Amin. Ağır acılı günlər qismət olmasın. Amin inşallah. Medallarınla da bizi tanış eləyək. Bax maşallah olsun. Hər bir kişinin ən gözəl yaraşığıdır. Bax bu sinəsini bəzəyən igidlik medalları. Əlbəttə ki. Medal bu Şuşa uğrunda verir. Şuşa. Bu Füzuli uğrunda. Bəli. Bu da cəsur döyüşçü. Bəli. İnşallah ki, bax, hər birinizin evlatları sizlə fəxr eləyəcək. Və arzu eləyirəm ki, o yarımcan olduğunuz torpaqlarda inşallah ki, ailənizlə bahəm, balalarınızla bahəm belə istirahətə gedəsiniz. Qəhrəmanlığınızdan danışasınız. Sizinlə nəinki evlatlarınız, nə və nəticəyi bundan sonra neçə-neçə əsrlər belə bütün Azərbaycan xalqı fəxr eləyəcək. Canımsız, sizə qurban. Sağ olun, xanım, çox sağ Respublikası Loğman Qaçqınlara Dayaq Mərkəzi İctimai Birliyi Abbasov Elmin Mədətoğlu. Bunda mən valiyəm siz təqdim edirəm. Qarşınızdadır. Mən də qardaşımıza, qazi qardaşımıza şükür edirəm. Mən də öz kollektivim adına, Xəzər adına, Qarabağlı Qarabağ Cəmiyyəti adına sizi təbrik edirəm. Təşəkkür edirəm. Bütün Sağlıq Rayon İcra Hakimiyyəti adından sizə ailə səadəti, xoşbəxtlik. Yeni-yeni övladlar, mədəd kişinin nəvələrinin sayını artırmaq lazımdır. Təbrik edirik. Təki Qaralar kəndindən belə xeyir işlərə yığacaq. Allah canını sağ eləsin. Allah anamıza da can sağlığı versin. Sən o qardaşın həyatda yeni uğurlarını görsün, həmişə sevinək. Sağ ol. Yanımda düşmana toynadan mazumbanımda sözünü diyen Azerbaycanımda oğlanlar var var oğlanlar var oğlanlar var oğlanlar var vuruşa vuruşa dövüş Adeliyen, dar gününde vətənime imdad eliyen Qarabağı 44 gün azad eliyen Aslanlar var, var, aslanlar var Aslanlar var, aslanlar var Milletimin Hər zaman, hər birin hər vaxtı görək şadiman Gör nə qədər ürək təmiz mehri var İnsanlar var, var, insanlar var İnsanlar var, insanlar var Xoş gördü yaşbaz qardaşımızı. Xoş gününüzə gələk. Xoş gəlmişsiniz. Təşəkkür. Çox sağ olun. Həmişə toyda. Çox sağ olun. Həmişə ocaq başında. Çox sağ olun. Sağ olun. Dediyim sizə alqışdı yoxsa qarğışdı? Alqış. Çox sağ olun. Alqışdı. Həmişə elin toylarında olasınız. Mənim qardaşımın adı? Məlik. Məlik. Bax, nağıllardan mı gəldim? Məlik Məmməd. Can, bu günləri nə hazırlayacağıq biz Elvin qardaşımızın toyunda? Bu günləri Mən qorma pişirəcəm. Sozu onlarda kebab pişirəcəklər. Kəfkirlə o yan bu yan eləyirsiniz ha. Bu teştəki nədir bu belə?
Bu qormanın soğançası. Soğança deyirlər. Onun içində nələr var elə qəşəng rəhli? İçində soğandır, biber, acı biber, şirin biber. Bir də yağdır. Nə zamana kimi onu qovurasınız? Bir 15 dəqiqəsi qalıb elə bir. Qıp qırmızı olana qədər. Bəli. İndi əti qaynadıb qoymusunuz qırağa, hə? Hazırdır, ət hazırdır. Əti bura əlavə eləyəsiniz yoxsa bunu ətin üstünə? Bunu ətin üstünə. De görüm pul almısan mı qardaş? Yox. Hamının pulu maraqlandırır. Yox, Mədəd qardaşımızın qazi uşaqlardır. Allah onların canını sağ eləsin. Allah onları xoşbəxt eləsin. Amin, amin. Bizim borcumuzu onlara qulluq eləmək. Ay, demək bu toya gəlmişsiniz təmənnasız? Bəli, bəli. İndi birdən indi 3-dən, 5-dən, 2-dən, 4-dən. O qazan açdı. Hə, o yerində. Adətən elədir. Hə, ona qani olacaqsan bəsdir, hə? Bəli, bəli. Allah onları xoşbəxt eləsin. Amin. Allah onları var eləsin. Ümumiyyətlə, sən elə qazanaşlıya gedirsən, yoxsa bir məbləğim var ki, deyirsən ki, bu qədər verin, gəlim. Olur, hə. Olur. Hə, laf yaxşı. Şimdi görən zəng eləyən studiyamıza. İşin avan da olsun. Hə, sən onda telefondan danış, mən gedim gözəlimizin yanına. Sağ olun, sağ. Çox sağ olun, xoş gəlmişsin. Arvatdır? Yox, yox. Pulu aldın məlik? Yox. Yox. Sağ olun. Qırmızı yanaq gözəlim necədir? Sağ ol, çox sağ ol, xoş gəlmişsiniz. Həmişə xeyirlə işlərə gələsiniz. Hə, çox sağ olun, çox var olun. Canımsız. Adınız? Adım Dünya. Nə gözəldir. Adın da Dünya, gözlərində bir dünya. Hə, sağ ol, çox sağ ol. Allah köməyiniz olsun. Canım. Gəlin elə sizi burada çəkin, bizə pişirək, düşürək, hamı yesin, xoş olsun. Hə, Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Canım. Bizim bu balalarımızı. Canım. Gözəl dünyamın qovurduğu mələ gəlir ki, aşı qarasıdır, hə? Aşın qarasıdır, hə. Mı, aşı da mən pişirəcəm, qorumamı da qarasıdır, üstünə qoyub verəcək, cəmaata yiyəcək. De görməz, düyün hanı istağa qoymuşsan mı? Yox, hələ indi istədə azıq. Hə, hə, orada istədə. Köməkçin var yoxsa tək? Var, var, köməkçilərim var. Elədir, var. Hə, sağ olun, çox sağ olun, xoş gəlmişsiniz. Hə, sağ ol. A dünyam, deyirəm, sən də pulu aldın yoxsa? Yox, yox, almamışım, axırda alacaq. Demirsən mi nə qədər verir? Yox, yox, nə verirlər, verirlər. Hə, elədir. Yoxsa sən də qazanaşlıya qane olacaqsan? Qazanaşlı sözsüzdür, çünki mən harada olsa qazanaşlımı alıram. Ancaq indi nə verəcəklər, axırda özləri verəcəklər. Sən dedin ki, nə verərsiz, verərsiz. Verərsiz, hə. Sənəli köməkçilərin də var. Var, var, hə, hə. Onlar sənə razılaşacaq, ay evin tikilsin. Razılaşacaq, hamısına razılaşıb gəlmişik. Hə, bu qazını toyun yola verəcək. Deyirəm, nə qədər verəcəksən? Nə verəcək? Köməkçilərə. Onlara verəcək. 3-dən, 5-dən. Nə olsa. Allah bərəkət versin. İşin avanda olsun. Sağ ol, çox sağ ol. Sağ ol, çox sağ ol. Elçin qardaşımızla da danışaq ki, Elçin qardaşımız da artıq ailəlidir, düzdür? Ailəlidir, hə. 3 il bundan qabaq evlənim. Allah köməyi olsun, inşallah ki, onun evladı olsun, onun da evladının toyuna gələk. İnşallah, inşallah, amin. Bu günləri yük həm Mədəd dayının üzərinə düşür, həm də ki, Elçinin üzərinə düşür, hansı ki, böyüklük eləyirlər, bax belə, bax bu toyun gözəl rəvan keçməsi üçün. Bəli, bəli. 3 gəlinin var da. 3 dənə qızım var. Bəli. Deməyə samaşaçılar, Məhbubə xanımın qızı yoxdur. 3 gəlini var. Hansı ki 3 gəlin deyir ki, gəlin deyil, qızlarımdır. Bəli, qızlarımdır. Mən bütün ailəyə də öz gəlinlərim kimi gəlin arzulayıram.
ki o cür gəlin, böyük kiçik yolu bilirlər, üçü də. Üçü də elə bir ki, evim tək qızlarıdır. Ancaq onlar seçib almısınız. Yox, seçməmişəm. Allahın qismətidir. Ancaq onlar elə dolanırlar üçü də bir yerdə. Təsəvvür elə gələn ki, üç bacıdılar. Üçü də bir evə düşür. Hər vaxtınız xeyir Azərbaycan, hər vaxtınız xeyir Azərbaycanlar, hər vaxtınız xeyir olsun, sevinirsiniz. Bildiyimə görə də, məhbubəm, üçünü də bu evdə saxlayırsan. Üçü də bir evdədirlər, yanımdadırlar. Baxmayaraq ki, ev eşik eləmişsiniz, ocaqlarını ayırmışsınız, amma buradadırlar, sizin yanınızdadırlar. Bəli, yanımızdadırlar. Bizim də hörmətimizə çox gözəl saxlayırlar. Üçü də yoldaşımın da hörmətini qəşək saxlayırlar. Bir qayın söhbəti var, qayınların da hörmətini bir-birlərinə aid yaxşı hörmətlərini saxlayırlar. Şükür Allaha, min şükür. Deyir, o bizim eldir ki, bax belə qayına qardaş deyərik. Bəli, bəli, bax, həmin şey bizim evdədir. Həmin o münasibət? Bəli, bizim evdədir. Özdəki gəlinlərimin hərəsi bir tərəfdəndir, bir kət, bizim kətdən döyür. Biri Yevlaqdandır, biri Sabirabaddandır, biri də Lənkərandandır. Hərəsi bir yerdə. Deyir, elin o başı bu başı olmaz. Hər tərəf Azərbaycandır. Bəli, şükür Allaha. Hər şey gözəldir, hər şey də xoşbəxtçiliklə başa çatır. Min şükür. Mənə baxıb, bax, bu ocaqları tikmişsiniz, ayırmışsınız. Bəs niyə bu evlatlarınızı yanınızdan artıq, belə deyim ki, öz ocaqlarını yola salmırsınız? Niyə saxlamısan yanında? Hökmranlıq mı eləmək istəyirsən qaynana, yoxsa nə təri? Yox, hökmdarlıq söhbəti deyir. Uşaqlar özü də düzün sözü, o hazır deyirlər ki, ayrılalar. Həmişə deyirlər ki, yox, hələ tezdir. Oğlanlarım o sözü işlədir həmişə. Bir də ki, atasının heç vaxtı göylü yoxdur ki, uşaqlar ayrılsın, getsin adı elində qalsın, mən evdə tək qalım, o istəmir. İstəmir, ataları istəmir ki, ayrılsın. Həddindən artıq bağlıdır atası uşaqlara. Bəli, bəli, həddindən artıq. Adı gəlinin biri, ya oğlun biri evdə olmasın, bir onda görsə ki, o qıda fırlanır, çölə içər ki, uşaqlar nə vaxt gələcək? Bax, elə bir bağlılıq var kişidə. Özünə nasıldır öyle? Elə yoldaşınız da dedi ki, uşaqların üstündə əsir, deyir, uşaqlarına çox bağlıdır, evlatlarına çox bağlıdır. Deyir, birinin deyir, barmağına necə deyim, bir tikən batanda yerə göyə sığmır, deyir. Çox deyir, ailə canlı. Həmişə də yoldaşımın bir xəsiyyəti var. Həmişə istəyir ki, sırfanın üstü dolu olsun. Adı stolumuzun üstü dolu olmayanda, nətər, elə bir insan adam az olanda görsən ki, qonaq arzulayırlar ki, qonaq gəlsin, sırfanın üstü dolu olsun, biz iştahla çörək yiyək. Yəni, həm süfrənin üstü dolu olur, həm də süfrənin ətrafı istəyir ki, dolu olsun. Dolu olmanı həmişə istəyir. Bu səbəbdən də onu uşaqların bıraxmır. Bəli, bəli. Çoxluğa öyrəşib. Bəli, bəli. Və siz o xoşbəxt kişilərdənsiniz ki, xanımınız sizdən yerdən göyə kimi razılıq elədi. O kişi cənnət idi ki, əyalı ondan bax belə razı olur. Siz ağladın. Nəsə kübür elə. Sağ salamat gəlsinlər, ardıma çatım. Arzınızı? Bəli, ardıma çatım. Bir evdən iki döyüşçü yolu gözləyən ata və ananın bu günləri sevincidir ki, bax bu günləri bütün Space televiziyasının tamaşaçıları o sevinci şərik olacaqlar, canım mənim. Allah canınızı sağ eləsin. Çox sağ olun. Sağ olun. Təşəkkür edirəm. Thank you.
oturduğa öyrəşə bilər. Oturur deyir, çay gəlsin, gəldi. İçdi yemək gəlsin, gəldi. Bəs Məhbubə? Ha? Bəs Məhbubə? Bu qonaqların qabağına çıxmaq var, gəlinlərin dilini tapmaq var. Nə bilim, tapıram. Bu kişilərin qulluğunda dayanmaq var, bir ər, üç oğul. Tapıram, dillərini tapıram, bəli. Gəlinlər arasında qəşəng münasibət saxlamaq var, bunun özü də enerji tələb eləyir. Mənim üçün xoşdur, mən istəyirəm ki, həmişə də mehribançılıq olsun. Nə bilim, öz ailəmi həmişə istəmişəm ki, uca tutum. Həmişə istəmişəm ki, nə deyim, o surfanı rahlamağa bir həvəs var məndə ki, o surfanı rahlayacaq, ailəm yığılacaq bir yerə, bir yerdə oturacaq, çörəyimizi, suyumuzu içəcək mehribançılığına. Sonunda da qədrini, qiymətini verəcəklər və xoş bir sözlə də könlünü xoş eləyəcəklər. Şükür, verirlər də. Oğlanlarım həmişə, nətədir, atasının da, anasının da hörməti saxladığına görə, gəlinlərim də baxır, o hörməti görür, gəlinlərim oğlanlarımdan da yaxşı olur. Və onların yolunu davam etdirir. Bəli, bəli. Çünki deyir, insanoğlu bir şirin dilə bənddir, o ki qaldı qadın ola, düzdürmü? Və çəkdiyi zəhmətin əvəzində qızıl dağlar istəmir ki, bir quru söz istəyər. Çox sağ ol, əlinə sağlıq. Şirindir, şirindir, həmişə mehribançılıq. Mən özümə qudala... Demə, demə, demə! Bizim baş sponsorumuz Azərsüd kərə yağlarıdır. Azərsüd kərə yağları Azərsüdün fermasında təbii otlarla qidalanan inəklərin südündən hazırlanır ki, 100% təbii süddən hazırlanan kərə yağlarıdır ki, səhər yeməyimizin əvəz olunmazıdır. Bizim sponsorumuz bizim tarlanın cemləri. Hər kəsin damağının dadını oxşayacaq. Sponsorumuz bizim tarlanın doğranmış badımcan turşularıdır. Yüksək keyfiyyətli bizim badımcan turşuları. Bizim tarla hər evdə. Sun salfetidir, hansı ki artıq klassikaya çevrilib, bütün toylar yaraşığıdır. Bax, bir qutu salfetdir ki, bax, bu da sizin olsun. Mətbəxtdəki silgilərə son deyirik, mətbəximizə sun deyirik. Bax, bu kağız dəsmallar da sizin olsun. Sundan olan, bax, bu tualet kağızlarıdır ki, sizin olsun. Sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Artıq 30 ildir ki, sevimli çay markamıza çevrilən final çayı möhtəşəm lotareya keçirir. Final çaylarının qapaqlarının altından çıxan nömrələri Azərsel və Baksel nömrələri olan 66-25 nömrəsinə ödənişsiz göndərirsiniz. 450 qram çeşidləri aldıqda Volkswagen Polo. 225 qramlıqlarda isə M52 qazanmaq şansını əldə edəcəksiniz. Həmçinin 450 qram çeşidlər ilə kampaniyaya qatıldığınızda 5 dəqiqə, 225 qramlıq çeşidlər ilə kampaniyaya qatıldığınızda isə 3 dəqiqə danışıq dəqiqələri sizə hədiyyə olunacaq. Növbəti tiraj isə 5 yanvarda keçiriləcək.
məsləhət verdiniz bir ata olaraq? Bax, necə ailə olsun, nə tər olsun? Çünki özünüz çox uğurlu bir ailə başçısınız. Hansı ki, iki evladınız artıq evlidir, eşiklidir, ocaq yandırır maşallah olsun ki və artıq üçüncünü də evli eşikli eləyirsiniz. Və xanımınız da dedi ki, həyat yoldaşım onları yanından qırağa buraxmır deyir. İstəyir ki, səhər yeməyi yiyəndə ümumiyyətlə evdə oldu mu, bütün deyir, ailə üzvləri başında olsun. Vallahi elə mən deyiləm ki, kövrəlləm arada. Hə. Əsl ata ürəyidir. Sağ olun. Maşallah olsun. Hansı ki, nümunə olacaq balaları üçün canını yandıran bir ata görüntüsüdür ki, can. Nədir sizi belə kövrəldən? Nə bilim valla. Sevincimin hələ tutdu yoxdur. Çünki mən bilirəm ki, evlatlar döyüşdə olanda nə ataların, nə anaların gözlərinə yuxu getmədi. Elədir. Və baxmayaraq ki, özünüz də odun alovun içindən çıxıb gəlmişdiniz, 1-ci Qarabağ müharibəsinin döyüşçüsü olmuşsunuz. Bəli, bəli. Sevincinizi bizlə bölüşün. Bu günləri sizin haqqınız var ki, belə sevinciniz yerə göyə sığmasın. Hansı ki, iki igidin atasısınız. Bütün valideynə öz gördüyüm həyat arzulayıram. Başqa nə deyim? Canımsız. Və həyat yoldaşınız da sizdən yerdən göyə kimi razılıq elədi. Allah sizi bu ailənin başından əski eləməsin. Sağ ol. Bir ata olaraq məsləhətin nədir? Həm öz yeni evlənən evlatlarına, həm də elə bizə baxan, toy ərfəsində olan gənclərə. Necə ailə olsunlar? Mən kimi artıq istəmirəm. Məsələn? Ailə canlı olsunlar, balalarımla, yoldaşlarına müqayət olsunlar. Nə deyim, hə, başqa? Hörmət, izzət, pərdəsi hər zaman aralarında olsun. Deyirəm ki, mən nətər özümə hörmət qazanmışamsa, siz elə qazanın. Onların özlərinə ev tikmişəm, iş yerləri eləmişəm. Böyütdüz, boya başa çatdırdınız, çörəyə çatdırdınız və elə evlatlar böyütdüz ki, gedib vətənin borcundan çıxdılar. Ya, o gərək qanından gələ. Onu rəhmətlik atam da veteran olmuşdu, döyüşçü olmuş 40-45-in. O həməşə deyirdi ki, oğul olanda bilirsiniz niyə sevinirlər? Düşman çəpəridir. Mən də deyirdim ki, vətənin keşişçiləri qoruyucularıdır. Bəli, deyirdi ki, sabah vətən əldən gəlində, bəli, onun arxasında onu dayağa gedib durmalıdırlar. Dayaq durmalıdırlar vətənə. Torpağa, bəli. Mən də bu balalarıma yenə üzün ömür, can sağlığı arzulayıram. Allah onları xoşbəxt eləsin. Ağlamayın, Allah canınızı sağ eləsin. Bir daha deyirəm ki, sizin bu günləri haqqınız var ki, bax, belə sevinəsiniz, çox gözəl. Hansı ki, bir daha deyirəm ki, qazi və döyüşçü atasısınız. Sağ olun. Özünüz də 1-ci Qarabağ müharibəsinin döyüşçüsü olmuşsunuz. Sağ olun, elə bunu gəlib belə çəkib işıqlandırırsınız. Bu bizə nədir söndər? Allah canınızı sağ eləsin. Çox sağ olun. Sağ olun. Eləsin, qazilərin canı sağ eləsin, vətən oğullarında uzun ömür can sağlar. Thank you.
Sağ olun, hoş gelmişsiniz. Evin kardeşimi təbrik edirəm. Sabah toy günüdür, qazı kardeşimdir. Mələt əmi, məhbəx adamı təbrik edirəm. Belə oğul yetişdir bilər, qazı kardeşim mənim. Allah mübarək eləsin, başa çıxanlardan eləsin. Sən də Axsqa Türküsən eləmi? Mən də Elvin dostuyam, Axsqa Türküyəm, burada olam elə. Təbrik edirəm. Can, sən balaların toyuna gələk. Sağ olun, Allah köməyiz olsun. Allah köməyiz olsun. Mən bu çəkiliş olmayanda kişi dil ötürsən. Kameranın zəhmi bastı səni. Toy qapsın, qapsın. Sağ olun, Allah razı olsun sizdən də. Təbrik edirəm, Eli. Sağ olun. Mənim qardaşım. Sağ olun, sağ olun. Sağ olun. Hər vaxtın xeyir Azərbaycan, hər vaxtın sevimli Azərbaycan var. Hər vaxtın xeyir olsun, sevimli. Mübarək eləsin, Allah xoşbaxt eləsin. Həmişə bu qapıya ilə xeyir gələk. Həmişə şənlik olsun, toy olsun. Allah iki tərəfdən ikisinə də Allah xeyir versin. Xeyrin bəhrin görsünlər. Sənin də işin avanda olsun. Allah kimi. Allah xoşbaxt eləsin, oğlu qız eləsin. Çox mübarək. Amin. Sağ ol, həmişə toyda. Bəli, həmişə toyda. İndi bir qapıya şadlığa gələk. Amin. Allah canınızı sağlasın sizin də. Çox sağ ol. Yol polisleri, şereflidir peşeniz. Dövlet yol polisleri, alan dolsun işiniz. Dövlet yol polisleri. Mən istəyirəm ki, mənim qəhrəman İgid qardaşımı da bizim tamaşaçılara tanıdım. Hansı ki, mənim Elvin qardaşım 2-ci Qarabağ müharibəsinin döyüşçüsüdür. Xüsusi təyinatlı qüvvələrin döyüşçüsüdür. Maşallah olsun, canavardır, canavar. Hə? Aslanlar var, var, aslanlar var. Can, mənim aslan qardaşımdır. Elvin, gəl sənin döyüş yolundan başlayaq ki, istəmirəm sabahları toyunda bax bu sualları verim. İstəyirəm elə bax bu günləri. Sualları verim ki, mənim qardaşımın döyüş yolu hardan başladı? Hərbiçi idi mi? Sonra həqiqi hərbi xidmətdə idi mi? Könüllü idi mi? Çağrışçı idi mi? Bax necə oldu? Bəli, mən hərbiçi olaraq 2012-ci ilin aprel ayından Dağışların adı daxili qoşunlarının insaylı hərbi hissəsinin xüsusiyyətlərində hərbi xidmət eləmişəm. Bəli, yəni xidmətimi o vaxtdan davam elətdirmişəm 2021-in avqust ayına kimi. Yəni xidmət illəri bu illər oldu. Yəni fərq bir 10 il, 10 ilə yaxın xidmət ilim olub. Döyüş vaxtlarında ki, yəni döyüş başlayanda Ali Baş Komandanımızın Allah canını sağ eləsin. Onun rəhbərliyi altında, komandanlığı altında yəni döyüş əmri verildiyində birbaşa döyüşlərə qatılmış o 2-ci Qarabağ müharibəsinin döyüşlərinə. Və döyüşlərdə iştirak eləmişik. Özüm Şükür Bəylidən döyüşlərə qatılmışam. Qaraxan Bəylidə, Füzulinin Qaraxan Bəylisində yaralanmışam. Hansı nahiyədən yaralandın, necə oldu? Məndə yaralanma ilkin olaraq, yəni belə kəllə beyin baratıramadı. Ayağımda 3 dənə 5.45 gülləsidir. Oynaqda, bir də baldırda. Çıxartmayıblar hələ? Çıxıb, yəni güllə yaxın məsafədən olduğu, yəni pusquda qaldım, mühasirədə qaldığımız üçün, yəni yaxın məsafədən varılmışıq. Beləncə, bir də ki, sağ çiynimdə platindən sümüyə kiblər. Demək, hə, Allah köməyin olsun. Çox sağ olun, vətərlər qırılmışdı, bir də sümüklər sınmışdı, qolum saxlamırdı, çıxırdı.
əməliyyatdan sonra sağ olsunlar, həkimlərimizə də bu yerdə öz minnətdarımı bildirirəm ki, sağ olsunlar, diqqət, qayğı göstərirəm. Yaşad fondunuz təşəkkürümü bildirirəm ki, onların rəhbərliyi altında bütün müalicələrimiz, dərman dəvalarımız hamısı vaxta vaxtında dəqiq yerinə yetirilir, ödənilir hər bir şey. Sağ olsunlar, yenə bir daha minnətdarımızı bildirir. Ondan sonra da ki, yenə qazi olmuşuq, yaralanmışıq, təxris olmuşuq, həyatımızı belə davam elətdiririk. Can Elvin. Buyur yatağı suya bir nerkeni gelin.